Selam aziz Azerbaycanlılar, dünyanın başa başında olan aziz Türk bazı kardeşlerim. Bu günleri yine aylardan sonra Cunas TV'nin kanalının karşısında oturup bizim bernameni programı seyredirsiniz. Çok sevinirim. Evlerinize yeniden konak olduk. Şehir edebiyat ve musiki programıyla bizim geni edebiyatımızdan, şairlerimizden, musikilerimizden zaman zaman program arası inşallah sizleri faydalandıracağız. Çok sevinirim. Aylarca uzak düştük. Yani benim Türkiye'den Alman'a yerleşme nedenimle aylarca uzak düşmüştük. Herhalde dostlar, edebiyatçılar istiyordular bername devam tapsın. Ben de söz vermiştim. Yine de bu ayda, bu güzel havada başlamışıq. Sizinle beraber bu programı aparacağız. İnşallah siz bizden faydalanasınız, programdan faydalanasınız. Ben de sizlerden, məhəbbətlerinizden müsbət enerji alıp, bernameni
davam etdirəcəyik. Bu dəfə əziz həmkarımız, dostumuz Müsaf Əli Hidayətin yerləri boşdur. Gözəl və isti salamları onların da tərəfindən mən sizlərə yetirirəm. Çox sevinirəm. Bərnamənin adını Yaşıl Yarpaq qoymuşuq. Keçən bərnaməyə görə yeni bir formada başlamışıq. Yaşıl Yarpaq, hashtag 2-ci ildə Zəncanda başladığımız bir proqramın adıydı. Ədəbiyyat bir 15 dəqiqəlik, 20 dəqiqəlik ədəbi bir proqram idi. Şairlərlə görüşürdük, müsahibə aparırdıq ki, çox gözəl yerinə düşmüşdü və Usta Turşən Cəfəri proqramın aparıcısıydı. Mən özüm də onun təhiyyə konəndəsi, deməli, Qarcərdanı idim. İndi isə biz, o zaman bizim proqramın qarşısını aldılar. İndi isə Allaha çox şükür, Günas TV vardır və öz televizyonumuzdan bu bərnaməni davam etdiririk. İnşallah bu bərnamədə şeir, ədəbiyyat və musiqi hər üçündən olacaq. Çünki necə ki bilirik, bu üç mozu bir-birinə bağlıdır. Yəni, şeir musiqiyə, musiqi şeirə və bunlar və ədəbiyyatın başqa janrları gəlir, bir dənə ədəbiyyat, bir dilin ədəbiyyatını təşkil edir. Bilirik ki, musiqi ruh qıdasıdır, ruh qəzasıdır. Musiqi, bir hünəri musiqi var, bir təbii musiqi var. Hünəri, təbii musiqi quşların, bülbüllərin cikciltisi, oxuması, suların səsi, şəlalələrin gözəl səsləri, bunlar hamısı təbiətin musiqisidir. Yarpaqların bu xəzan ayında, payız zamanında bir-birinə dəyib və şaqqıllaması özü gözəl bir musiqidir təbiətdə. Ki, gəlir hünəri musiqi, bu musiqini insanlar yaradıb, sazlar düzəlinib, qopuz, gitar və başqa sazlar ki, bunlar da hamısı təbii musiqilərdən ilham alınıbdır. Amma bunlar da şeirsiz bir yerə yetişməyibdir. Yəni, hətmən musiqi şeirə bağlı, şeir musiqiyə bağlı. Hərəsi özü məxsus bir formada çalınsala da, əsərlər, hünərlər yaratsala da bir-birinə bağlıdır. Necə ki, musiqinin notalarından başlayıb, do, re, mi, fa, sol, la, si, bu özü musiqi ilə başlanır. Hətta oxumasa da, adam sadəcə musiqini çalsa da, burada bir ahəngi, bir şeir, bir nəzmə ehtiyacı var. Ona görə bunları biz gətirmişik bu dəfə musiqi şeiri bərabər. Bu yerdə inşallah yerləşdiririk sonra ədəbiyyatımızı ki, yavaş-yavaş olduqca yerinə düşdük ədəbiyyatımızın tarixindən danışacaq, dilimizdən danışacaq. Yəni, onlar ki, indi bizə çox ehtiyacdır bizim Güney Azərbaycanda medianın azlığından, yəni olmadığından biz çalışacaq o faydalı mozuları bu bərnamədə yerinə salaq, inşallah ədəbiyyatçılar, ədəb sevərlər və millətimizin istəklərini yerinə yetirə bilək bəlkə. Amma başlanğıcda gözəl olar Nəsiminin şeiri ilə başlayaq. Böyük şairimiz Nəsimi, ki bizim türk dünyasının güclü bir şairidir. Nəsimi ilə başlayaq, bəlkə ürəklərimiz, ruhlarımız bir cəla tapsın, ondan sonra yenə də bərnaməni davam etdirək, huzurunuzdayıq. Thank you.
de sığar iki cihan, ben bu cihana sığmazam. Gevher ila mekan menem, könü mekana sığmazam. Ben de sığar iki cihan, ben bu cihana sığmazam. Gevher ila mekan menem, könü mekana sığmazam. Sığmazam, sığmazam, sığmazam menel hak. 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 Şeyle ferşü kafinun, bende bulundu cümleçün. Erşile ferşü kafinun, bende bulundu cümleçün. Kes sözünü ve etsem ol, çünkü beyane sığmazam. Kes sözünü ve etsem ol, çünkü beyane sığmazam. Sığmazam, sığmazam, sığmazam menel hak. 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 Kimse gümanı zenn ile olmadı hak ile biliş. Hakkı bilen bilir ki men zannu gümana sığmazam. Kimse gümanı zenn ile olmadı hak ile biliş. Hakkı bilen bilir ki men zannu gümana sığmazam. Sığmazam, sığmazam, sığmazam menel hak. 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 Çağır ile pencu şişmenem, zerre menem, güneş menem. Çağır ile pencu şişmenem, sureti gör beyan ile şerhü beyana sığmazam. Sureti gör beyan ile şerhü beyana sığmazam. Sığmazam, sığmazam, sığmazam menel hak. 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 Sığmazam.
Bəli, bu gözəl şeiri eşitdiniz böyük şairimiz Nəsimidən. Amma dostlar, Yaşıl Yapraq bərnaməsi Türk dünyasına ait bir proqramdır, bir bərnamədir. Biz bu bərnamədə Türkiyə şairlərindən, Azərbaycan şairlərindən Quzeyli, Cüneyli olduqca faydalanacağıq. Gələn bərnamələrdən Türkiyə şairləri ilə bağlanacağıq. Neçə proqram bəlkə onlarla bərabər aparacağım. Ondan sonra Quzey Azərbaycan şairləri ilə bağlanacağıq və olduqca da inşallah Cüney Azərbaycanda yaşayan şairlərimizlə yenə birlikdə proqram aparacağıq və onların şeirlərini burada oxuyub onları tanıtdıracağıq. Amma biz Azərbaycan deyəndə Quzey-Cüney Azərbaycan ayırmırıq. Necə ki bilirik? Quzey Azərbaycan min illər boyu Cüney Azərbaycanla bərabər bir dildə, bir kültürdə olaraq, bir hükumət altında yaşamış, bir ədəbiyyata malik olmuşlardır. Beləliklə, dilləri və ədəbiyyatları da bir olmuşdur. Ancaq Qacar dövründə İranla Rus savaşlarında iki müqavilə əsasında Gülüstan və Türkmənçay müqavilələri ilə Arazın yuxarısı, Arazın aşağısından ayrılıb və Rus tezarları seytərəsi altına girmişdir. Ruslaşdırma siyasəti 200 il davam tapırsa da, bugün Azərbaycan öz varlığını və mənlicini qoruyub, saxlamış və öz dilinə və ədəbiyyatına malik olmuşdur. Bunu artırmaq lazımdır ki, iki millət, Cüney və Quzey 200 il sürəsində bir-birindən ayrı yaşayırsalar da, İqlim ayrılığı, yəni coğrafi ayrılığı, amma dil gəlişməsinin ardını qırmamış və qabağını da almamışdır. Belə iki bölüm, hər biri öz inkişaf və gəlişmə yolunu davam etdirib və hər birinin öz taleyinə məxsus ədəbiyyatı olmuşdur. Bu iki ədəbiyyat bir-birinə daha yaxın, daha əlaqəli olmuşdur. Bir millət kimi iki ölkədə olursalar da bir-birindən ara açmamış və həmişə ürəkləri bir döyülmüşdür. İllər boyu ayrılıq həsrət, niscil, hicran xəlqimizin dilində və ürəyində dillənib və yazılarda oxunmuşdur. Şeirlərdə, musiqilərdə niscil ədəbiyyatı yaranmışdır bu ortada. Suet dövranında Azərbaycan ədəbiyyatı öz gəlişmə gedişlərini davam etdirib. Dəyərli əsərlər, romanlar, şeirlər, komedilər, poemalar, əsərlər ortaya gəlir və Azərbaycan ədəbiyyatı öz qabaqcıl dövrümünü qoruyur və hətta Rus ədəbiyyatı və Avropa ədəbiyyatı ilə yarışmadan çəkilmir. Azərbaycan ədəbiyyatının gəlişməsi davam edərək gözəl və ölməz əsərlər ortaya qoymuş və bütün Suet xalqlarının marağını da qazanmışdır. Ancaq qızıl sürgünlərdən də bəhrəsiz qalmamış və bir sıra mübariz və müxalif yazarlar və düşüncə sahibləri öldürülmüş, sürgün olmuş və ya dostluqlarda qalmışdır. Bununla belə Azərbaycan ədəbiyyatı yenə də irəliyə getmişdir. Ağır şəraitə qatlanan şairlərimiz və yazarlarımız sayısı az olmamış. Onlardan Hüseyn Cavid, Səlman Mümtaz, Xəlil Rıza, Çəmən Zəminli, Alma Sildirim və başqalarını ad aparmaq olar. Suet devrinin nəhəng şairləri də çox olmuşdur. Bunlardan dünya səviyyəsində şöhrət qazanan şairlər də az olmamışdır. Səməd Vurğun, Rəsul Rıza, Mehdi Hüseyn, Əli Vahid, Məmməd Rahim, Süleyman Rüstəm, Həmid Araslı və yüzlərcə ədiblərimiz, araşdırıcılarımız, alimlərimizi saymaqla qürur hissi duyuruq. Bir Azərbaycan olalı, Azərbaycanlı olalı. Ancaq İstiqlal dövründə 1992-ci ildən sonra öncəki şairlər və yazarlarla bərabər onlarca yeni şairlər də ortaya gəlmişlər. Bugün Azərbaycan ədəbiyyatı ilə bərabər Azərbaycan teatrı, musiqisi, operası, sineması və tam ədəbiyyat daha dolğu, daha zəngin və daha hızlı şəkildə irəliyə getmişdir. Bugün yüzlərcə adlı şairlərə ad aparmaq olar ki, hamısı ədəb, hünər
dünyasının nəhəngi sayılırlar. Bəxtiyar Vahabzadə, Məmməd Araz, Ramiz Roşən, Anar, Nüsrət Kəsəməndi və başqaları ki, çoxlarını bizim ədəbiyyat sevər və ədib dostlarımız bilirlər. Və inşallah gələcəkdə yenə bu şairlərimizdən ad aparıb tanıtdırıb və bizə aid olan ədəbiyyatı bölünməmişdən öncə də araşdırıb danışacaq. Amma bu nəhəng şairlərimizdən ad apardıq. Birisi ki, çox önəmlidir iki Azərbaycan üçün və Türk dünyasında tanınmış bir şairdir, Səməd Vurğundur. Mən Səməd Vurğunu Quzey Azərbaycandan seçdiyim şair bugün Səməd Vurğunu tanıtdıracaq. Yəni, dostların çoxu tanıyır, amma bilirik ki, nə qədər belə bir şairlərimizin barəsində danışsaq, onları tanıtdırsaq yenə azdır. Çünki bizim Güney Azərbaycanda imkanlarımız azdır şairlərimizi, öz ədəbiyyatçılarımızı, öz alimlərimizi tanımağa fürsət yaranmayıbdır. O yüzden təkrar-təkrar biz güclü şairlərimizi və xalq şairlərimizi inşallah bu proqramda tanıtdıracaq. Mən bu dəfə Səməd Vurğundan, Quzey Azərbaycanlı Səməd Vurğun şairimizi şeirlərindən oxuyub, onun bir balaca qıssa həyatını danışacağım. Ondan sonra da bugün Güney Azərbaycanlı seçdiyimiz gənc şairimiz və demək olar tam bir hünərmənd şairimiz Vüqar Neyməti bərnamənin sonunda onun həyatını, biografiyasını və şeirlərindən oxuyub o şairimizi də inşallah mərif edəcəyik siz əzizlərə. Amma Səməd Vurğun Azərbaycanın çağdaş ədəbiyyatında özünə məxsus yeri vardır. Azərbaycan şeirinin 20-ci əsrdə gəlişməsi onun adı ilə bağlıdır. Şeirlərində xəlqilik, yüksək humanist, dəyərlər, hayat və tarixi hadisələri fəlsəfi dərinliklə qorumaq və mənalandırmaq, bədii sözü yeni və əski ənələləri ilə qırılmaz əlaqəsi canlı şəkildə öz inkişafını göstərir. Səməd Vurğun 1906-cı ilə anadan oldu. Birinci əsəri Şairin Andı 1930-cu ildə çap oldu. Bir az keçmədən bütün Suet yazıçılarının birinci umum ittifaq qurultayında idarə heyətinə seçildi və bu qurultayda Azərbaycan şeirini irəli sürdü. Səməd Vurğun öz şeirləri ilə Azərbaycan şeirini bütün dünyaya yaymağa bacarıq göstərdi və gözəl şeirləri ilə dillər əzbəri oldu. Nəhayət, 1956-cı ildə dünyasını dəyişdi. Onun şeirlərində dərin lirika ilə dərin ictimai, siyasi görüşlər bir-biri ilə bərabər addımlanır və insansevərliyin ən gözəl nümunələri göz önünə calanır. Bunun əsərləri dünya dillərinə tərcümə olaraq dəfələrlə yayınlanmışdır. Mən Pinar İntişaratının içəridə fəaliyyət eləyən zaman Düxdür Məhəmməd Rıza Kərimi, Mim Kərimi tərcümə etdiği, yəni hazbirastarı etdiği Səməd Vurğunun yaradıcılığı, Səməd Vurğun və onun yaradıcılığını, kitabını çap elədik. Onun da cildini, şəklini göndərmişəm. Rauf bəy Səməd Vurğunun əsərlərinin içində onu da siz əzizlərə göstərə bilər. Çox gözəl və dəyərli bir əsərdir. Mən əzizlərdən istəyirəm, olursa bu əsəri əldə olursa, alsınlar, oxusunlar. Sanıram Turuz sitəsində də o kitab vardı. Olmasa da bundan belə Yaşıl Yarpaq adına açılan sitədə bu kitabları, mərif elədiyim kitabların PDF-lərini qoyacaq. İnşallah bizdən də alıb və elə müftə və rahat şəkildə oxuya bilərlər. Amma çox gözəl bir əsərdir Səməd Vurğunun əsəri ki, İdari Yerşad çap olundan sonra da bir sirə üstünə əl qoydu, amma hər halda kitab mücəvvizli və gözəl kitabdır. İnşallah ki, əlinizə çatıb onu oxuya bilərsiniz. Amma Səməd Vurğundan bir gözəl şeir oxuyun, ondan sonra Səməd Vurğundan bir video ki, yandırılmış kitablara görə bu şeir oxuyun və bu şeir
Güney Azərbaycan için çok değerli bir bu videoda okuduğu şiir, yandırılmış kitaplara okuduğu çok değerli bir şeydi. Çünkü bizi demek olar yeniden diritti. Yani bizim batan edebiyatımızı, derdimizi anlattı Səməd Vurğun bu şiirine. Ben o videonu da seçmişim. Bu şiirden sonra inşallah Rauf Bey onu da yayar. Siz azizler Səməd Vurğun'un endişeleriyle de tanış olarsınız. İndi bir şiirini okuyor. Yerden ayağını quş kimi üzüb, yay kimi dartınıb, ox kimi süzüb, yenə öz sürünü nizama düzüb, baş alıb gedirsən, ayana ceyran. Əzəldən meylini salıb çöllərə, bəxtini tapşırdın bizim ellərə, o qara gözlərin düşdü dillərə, dişlərin oxşayır mərcana ceyran. Bir məsəl qalmışdır ata babadan, uçar da turacdır, qaçar da ceyran, bir mən deyiləm hüsnünə heyran, şöhrətin yayılıb hər yana ceyran. Suçuta qərq olmuş ürəcimlə mən, keçirəm yenə də muğan çölündən, yanında balası yağış çölündən, əyilib su içir bir ana ceyran. Elə sürgün bahar mümbəsat qurur, çolları çosları yığıb uçurur, sıxnaşıb bir yerə baş başa vurur, döşündə çoğuna, borana ceyran. On addım kənarda yatmır, yatmayır təkə, gəzinir oylağa baş çəkə çəkə, gələn qaraltıdır yoxsa təhlükə, bir özünə baxır, bir ota ceyran. Olsun insaf eylə, keçmə bu düzdən, o çöllər qızını ayırma bizdən, qoyma ağrı keçmə ürəyimizdən, qoyma ağrı keçə ürəyimizdən, qıyma öz qanına, boyana ceyran. Bu şeirdə Səməd Vurğundan siz əzizlərə təqdim oldu. İnşallah ki, bəyəndiniz. Anna Səməd Vurğunun bir videosunu, dediyim videonu hazırlamışdım. İnşallah yayılsın. Bu videodan sonra yenə də bərnamənin davamında xidmət izləyin. Ey cəllal, sənin qalaq-qalaq yandırdığın kitablar min kəmalın şöhrətidir, min ürəyin arzusudur. Biz köçərik bu dünyadan, onlar qalır yadigar. Hər vərəqə nəxş olunmuş neçə insan duyğusu min kəmalın şöhrətidir, min ürəyin arzusu. Ey cəllal, yandırdığın o kitablar əlovlanır. Yaxşı bax, o əlovlar şövlə çəkib şəfəq salır zülmətə. Şairlərin nəcib ruhu məzarından qalxaraq alqış deyir eşqi böyük bir qəhrəman millətə. O əlovlar şövlə çəkib şəfəq salır zülmətə. Ey cəllal, mənim dilimdədir bayatılar, qoşmalar. De, onları heç duydu mu sənin o daş ürəgin? Hər qıraylı pərdəsində min ananın qəlbi var. Hər şikəstəm evladıdır
bir mukaddes dileğin. De onları hiç duydu mu senin o taş yüreğin? Söyle, sen mi hor bakırsan benim şehir dilime? Koca Şerg'in şöhretidir Fuzuli'nin gazeli. Sen mi Türküher değilsen olmasa elime? Dahilere süt vermiştir Azerbaycan gözeli. Koca Şerg'in şöhretidir Fuzuli'nin gazeli. Ey cellal, yanıp od olsa da küle dönmez arzular. Tabiatın ana kalbi kul doğmamış insanı. Her üreğin öz dünyası bir saadet arzular. Kanlar ile yazılmıştır her azatlık dastanı. Tabiatın ana kalbi kul doğmamış insanı. Ezel baştan düşmanımdır üzümürdar karanlık. Her torpağın öz eşki var, her milletin öz adı. Kainata değişmerem şöhretimi bir anlık. Menem otlar ölkesinin güneş donlu evladı. Her torpağın öz eşki var, her milletin öz adı. Nedir otlar ağaçları? De, kimlerdir asılan? Oncak mı gelir sana vatanımın hak sesi? Dayan, dayan! Oyak gezir her yürekte bir aslan. Boğazından yapışacak onun kadir pencesi. Oncak mı gelir sana vatanımın hak sesi? Milletimin saf kanıdır, kurt kimi içtiğin kan. Zaman gelir, ben duyuram onun ayak sesini. Şehitlerin kıyam ruhu yapışacak yakandan. Milletimin saf kanıdır, kurt kimi içtiğin kan. Bir verekle tarihleri, utan benim karşımda. Anam Tumris kesmedi mi Keykosrov'un başını? Koroğlu'nun Settarhan'ın çelengi var başımda. Nesillerim koymayacak taş üstünde taşını. Anam Tumris kesmedi mi Keykosrov'un başını? Sür atını, dört nala çap, meydan senindir. Ancak ben görürem al geyinip gelen bahar feslini. Koca Şerg'in güneşidir yarandığım bu torpak. Ben getirdim al bayrağı, inqilablar neslini. Ben görürüm al geyinip gelen bahar feslini. Samet Vurgun. Gördüğünüz kimi en büyük şairlerimizdendir. Hiç zaman onun yadı, hatırı ve işleri, şiirleri unutulmayacak. Bizim yolumuzu cele cele daha da artık aydınlaştıracak inşallah. Ama dedik ki program Yaşıl Yarpak şiir, musiqi ve edebiyat mevzularında devam ettirecek. Musiqi bilirik ki bizim Güney Azerbaycan ya hatta Kuzey Azerbaycan ne kadar aşık musiqisinde İrəlidir, önəm veribdir və aşıq musiqisin milletimiz sevibdir. Necə ki bilirik,
kətbi ədəbiyyatdan öncə, yəni yazılı ədəbiyyatdan öncə bizim ədəbiyyatımızı şifahi ədəbiyyat qoruyubdur. Nohələrdir, ağlardır, laylalardır, topbacalardır və onlardan da bir önəmlisi aşıq musiqisidir. Aşıqlar oxuyub, sinəsinə gəlib və beləliklə bizim ədəbiyyatımız yazılan zamana qədər hifz olunubdur. Çünki Azərbaycan da hər zaman dəyərli, adlım, sənətkarlar və aşıqlar bezəribdir, təhvil veribdir. Bunlardan bilirik ki, aşıqların çoxu Qaradağ mahalındandır və bizim Miyana şəhərindən də çoxlu, güclü, dəyərli aşıqlarımız vardır. Aşıq Bulut Muradi, ki mən hamısının adını indi burada çəkə bilmərəm, bir neçəsini Aşıq Bulut Muradi, Aşıq Abbas Səttari, İndi isə Aşıq Şəhbazi, ki Aşıqlar qrupunun, deməli ki, Aşıqlar məclisinin ya əncüməninin indi sədrindədir, riyasəti əlindədir. Bu Aşıq nə qədər dəyərli işlər irayə verir. Tehranda bu yasaqlıqlara rəğmən, bu çətinliklərədən baxmayaraq gəlir konferanslar qoyur, Türk dünyasının gətirir, Aşıq festivallarını qurur. Ki, mən özüm bir Aşıq festivalında, ki, indi videosu hazırlanıbdır, orada var idim. Nə qədər həyəcan yaratdı, nə qədər millət sevirdi, nə qədər şura gəlirdi. Aşıq Şəhbazi gerçəkdən çox çalışqan və dəyərli bir aşıqlarımızdandır. Dədə Qurqud hikayəsini, dastanlarını oxuya-oxuya, deməli, sazla çalışıbdır, hazırlayıbdır ki, mən gələcəkdə, bu proqramımızda aşıq musiqisinə də bir neçə dəqiqəlik, bir 10-15 dəqiqəlik yer verəcəyik. Aşıqları bir-bir tanıtdıracaq, onların oxumaqların inşallah yayacaq və bioqrafilərin az qısa da olsa tanıtdıracaq və bunlardan da bəlli ki, Aşıq Şəhbazidən də çox faydalanıb və ondan istifadə edib, ondan yardım istəyəcəyik. Amma biz dedik ki, aşıq musiqisi bizim musiqimizdən ayrılan bir şey deyil, ət dırnaq kimi bir şeydir. O yüzden mən bu dəfə seçmişəm Aşıq Şəhbazinin bir başlanğıc olaraq bu proqramdan Aşıq Şəhbazinin bir oxumağını burada festivalda ki, Azərbaycan ya Türk dünyasına ait bir festival idi və mən özüm də Tehranda intişarat olan zaman o festivalda şirkət eləmişdim. Onu göndərmişəm, o da yayılsın aşıqlarımıza da, hediye olsun Aşıq Şəhbaziyə də və bütün aşıqlara mən buradan salam deyirəm. Yolları açıq olsun, qolları güclü olsun inşallah, sazları, hər zaman sözləri, söhbətləri millətimizin qulağına çatsın, şənləndirsin və bizim folklorumuzu, dilimizi, ədəbiyyatımızı qorusunlar. İndi isə istəyirəm. Rauf Bey'den Aşıq Şəhbazinin de videosunu yaysınlar. Ondan sonra gənc şairimiz Vüqar Nemətin inşallah tanıtmasına sıra bu şairimizə yetişincə inşallah onu yayacaq. Olursa Rauf Bey zəhmət çəkin bu videonu da olar. Əlimdə şam gətirdim, sözümdə tam gətirdim. Sizə ana vətənlər odlu salam gətirdim. Salam əziz kəlmədir, salam təmiz kəlmədir, salam bəşəriyyətə, yaradandan gəlmədi. Salam Allahın adıdır və Allahın adıyla bugün şu məclisimizi başlayırıq. Sazın sözün işığına yığışan hörmətli məclis iştirakçıları, bu sazlı sözlü axşamda hamınızı xoş gördük. Gələn qədəmlərizə gül səpib, çiçək səpib, hamınıza xoş gəldin deyirəm. Bildiyiniz kimi bu günləri İran aşıqları ilə Azərbaycan Cumhuriyyətindən gələn aşıqlar Elsəsi kitabının təqdimatı münasibətinə birgə konsert keçirəcəklər. Elsəsi kitabı vətənimizin aqsaqqal aşığı, məclislər yaraşığı, əmalı əziz, əmalı təmiz, Dədə Qurqud, Aşıq Musivi qrupunun başçısı, yerişində, duruşunda, viqarında Dədə Qurqud simvolunu daşıyan Aşıq Səlcuq Şəhbazinin ikinci şeirlər kitabıdır. Mən Təbrizdən bura yolun uzaqlığına baxmayaraq, yelə döndüm küləylə, min bir arzu diləylə,
aşık olduğum için hərarətli ürəklə siz əzizlərin cəminə gəldim. Bugünkü cəminizə eşq olsun, bizi görüşdürən Tanrıya eşq olsun, aşıqlarımıza, sazımıza, sözümüzə eşq olsun. Büyünləri Təbrizdən, Qaradağdan, Əhərdən, Meşrindən, Qoşaçaydan, Miyanadan, Mərağadan, Həşdruddan, Zəncandan, Xürrəmdərədən, Həşticeyddən, Kərəşdən, Tehranın müxtəlif bölgələrindən və Azərbaycan Cumhuriyyətindən sağlı sözlü, odlu sözlü, külər üzlü, Koroğlu qamətli, Nəbi şəhamətli, Qurbanı səsli, Abbas həvəsli, Xəstə Qasım nəfəsli aşıqlarımızın ifalarını dinləyib və onlarla bərabər Təbi Coşqun, Qələmi Kəskin, şairlərimizin şeirini eşidəcəyik. Ancaq bunlara keçməzdən əvvəl istərdim ki, bugünkü məclisin yaranmasında ağır zəhmətlərə qatlaşan Sazman-ı Fərhəngi Hünəriyyə Şəhrdariyyə Tehran və xüsusən Baharan Mədəniyyət Evinin bütün işçiləri, xüsusilə Cənab-ı Ağay Şakir Vasiqi bu sarayın hörmətli müdirindən özlərin təşəkkürümü bildirəm və həmişə belənci işlərdə canla başla qabağa düşən zəhmətlərə qatlaşan Aşıq Səlcuq Şəhbazdan da öz minnətdarlığımı bildirəm. Ancaq mən istərdim ki, sözü uzatmadan elə məclisin bu məqamında Aşıq Səlcuq Şəhbazının özündən dəvət eləyən buyursunlar səhniyə. Sizin gözəl alqışlarınızla. Mən ərz ədəb edirəm. Bacılar, qardaşlar, təşrif gətiriblər. Qaça-qaça gəldim. Buyuruz haqq divasına qulaq asın. Hökmərəvan olmuşam, üzərimə dər açılıb, şaha mehman qalmışam. Usta şagit məqamında oturmuşuq diz-dizə, öyrədibdi üç divanı bir yaraylı çalmışam. Haqdan hazır ola, əsaslı əsnad qala. Yahu dedim, haqq eşitdi, o qoymaz irad qala. Sıratı safları yoluyla düzərkana dalmışam. Şəhbazının divanısı, caraylısı, haq divanı.
mürşidimin imzasıyla bedirlenmiş aynı şan. Mürşidimin imzasıyla bedirlenip ayrı şan. Xeyr görmez her dördünü de ya həq deyip çalmayan. Axı bu dörtlerde əbcədlə xalı xala salmışam. Xoşbaxt olar. Bəli, Aşıq Şəhbazi bizim dəyərli aşıqlarımızdandır. Dediğim kimi gələcəkdə Yaşıl Yarpaq programında bu aşığın şairlərindən, burslarından, əncümənlərində olan şairlərdən CD-lər yayacağız, videoların yayacağız. Onları tanıtdıracağız və biz aşıq ədəbiyyatımıza, aşıq musiqimizə bu bərnamədə yer verib və onun dəyərini inşallah bilib və bildirəcəyik. Amma Aşıq Şəhbazi kitablar da yazıb, neçə kitabları vardı. Dediyim kimi Dədə Qulqud dastanını da oxuyubdu sazla. Bunlar hamısı bəlkə bir cələsə Aşıq Şəhbazinin özündən proqram apararıq inşallah. İşlərini özünü tanıtdırıq və ondan sonra başqa aşıq şairlərimizi bilirik ki, aşıqların çoxları da şeir zevqi var. Gözəl şeirlər yazırlar. Aşıq Şəhbazi də şairdir. Həm şairdir, həm aşıqdır. Çoxlu Bakıda festivallarda, Türk dünyasında, Türkiyədə festivallarda olubdur. İşlərin görmüşük internetdə. Yayacaq siz əzizlər də, bizi seyredən dostlarımız da görəcəksiniz. Bu aşıqlarımızdan artıq da tanış olacaqsınız inşallah. Amma dediyim kimi, bərnamənin son qısmında biz Güney Azərbaycandan gənc şairimiz Vüqar Neyməti bu dəfə tanıtdıracaq. Hədəfimiz Yaşıl Yarpaqda 282-ci ilin Yaşıl Yarpağının davamıdır və bu gün gəlib burada davam tapır. Güney Azərbaycanı çoxluluqla ədəbiyyatını tanıtdırıb, onu açıqlayıb, araşdırıb və gənc şairlərimizin şeirlərini oxuyub və onları tanıtdıracaq. Mən e-mail adresi vermişəm. Yaşıl Yarpağın özünə görə e-mail adresi var. İnşallah sitəsi olacaqdır. İşlər hamısı o sitədə qoyulacaqdır. Siz e-mail ilə əlaqədə ola bilərsiniz. Şeirlərinizi, istəklərinizi, nəzərlərinizi, intiqadlarınızı, təriflərinizi bizə yazıb. İnşallah mən o e-maildən çək edib oxuyacağım. Proqram boyu onlardan istifadə edəcəyik. Bəlkə daha da getdikcə sizin nəqdlərinizlə, nəzərlərinizlə daha da güclü, bərnaməni güclü apara bilər və düşünürəm ki, gələcəkdə proqramın sonunda da hər dəfə bir ədəbi kitab ya bir Azərbaycana aid olan bir kitabı da tanıtdıracaq. İnşallah gələn bərnamələrdə daha da gücləndirib, zənginləşdirib bu işi də görəcəyik. Amma gənc şairimiz Vüqar Neymət, tam deyə bilinən bir hünərmənd, şair. Biz dedik ki, musiqi şeirdən, şeir musiqidən ayrılmaz. Və bizim bu şairimiz həm şairdir, həm ədəbiyyatçıdır, yazardır, həm də tar ustasıdır, musiqi ustasıdır. İndiyə qədər 200 şair tərbiyyət edibdir ya, şairi, şagirdləri vardır. Deməli, şair yox, şagird musiqi sahəsində, tar sahəsində Tehranda musiqi tədris edir və şagirdlər tərbiyyət edir. 1354 Çəleybərdə doğulub, türk dili və ədəbiyyatı oxumuş, şair, yazıcı, jurnalist,
Çıraq dərcisinin baş yazarı 1382-də Səni qayalara çağıracağım adlı bir şeir kitabı yayınlanıb. 2 üçü və 3 şeir kitabı çapa hazırdır. Tehranda dil və musiqi tədris edir. Saz tar ustadıdır, həm də müxtəlif dərcilərdə yapraq, yarpaq, Azəri, Dilmac, Yaşma, Aftab Azərbaycan, şeir məqalı, üçü və müzahibələri çap olunur. Türkçə dərnək və şeir axşamlarında fəaliyyət göstərib. Medialarda və internet sitələrində siyasi təhlil, müsahibə, məqalə, xəbər və köşə yazıların ardıcılı olaraq yayımlanmış və oxucu kütləsinin marağını qazanmışdır. 200-dən artıq qopuz və dil öyrəncisi vardır. Mən bu şairimizi artıqraq tanıtdırmaq, bu hünərmənd şairimizi, gənc şairimizi, gerçəkdən özü də sevimli bir insandır, ürəyə yatın bir insandır. Həm özü şairdir, həm içi şairdir, həm üzü şair. Bu şairimizi Aftab Azərbaycan dərcisi ki, o zaman çox dəyərli işlər görürdü, gedirdi Azərbaycan faalları ilə ədəbiyyat, ədəbi faal, siyasi faal, ictimai faal. Onlar ki, tanınmışdılar, onlarla müsahibə aparırdı. Mənim özümlə də bunlar naşir olaraq müsahibə aparmışdı Aftab Azərbaycan. Çox ədəbi və dəyərli, gözəl müsahibələr olurdu. O yüzden mən seçdim elə bu müsahibəni burada oxuyum ki, həm Aftab Azərbaycanın qədrini, dəyərini burada bilinsin, həm ondan bir yad edəyək, onun zəhmət çəkənlərindən burada bir yad olsun, təşəkkür olunsun, həm də bu gözəl müsahibəni ədəbi dildə danışılıbdır. Mən elə onu o dildə istəyirəm təqdim eləyəm siz əzizlərə ki, sadə tanıtmaqdan daha gözəldir. Çünki biz bilirik, Güney Azərbaycanda dərci çıxartmaq nə qədər çətindir, nə qədər zorbalıqda bu işi görülür, eşq, əlaqə və inan istəyir bu işi görməyə, yorulmamazlıq istəyir. Və əziz Vüqar Neymət də Çıraq dərcisinin illərdir əmək verir, zəhmət çəkir bu dərcinin baş yazarı olaraq bu dərcini çıxarıbdır. O yüzden biz indi bunun dəyərli işi Çıraq dərcisinə görə çoxlu Aftab Azərbaycanda bununla müsahibə aparıblar. Mən onu istəyirəm elə onu oxuyum ki, özü bir tanıtmadır şairimiz için. Müsahibə eləyən dostumuz deyir ki, bilmirəm, Vüqar Neyməti çıraqla tanımışam desən düzdür, yoxsa çırağı onunla tanımışam desən. Dost deyilən bir çoxları mənə çırağın bıraxılmasından danışmışdılarsa da, onun yerindən bir nəmnişan verən olmamışdı. Bir gün pis adamdır bu adam, damğası ilə damğalanan bir tanış, buna bir tanıttım yaz, deyə onu mənim əlimə çatdırdım. Çıraq sanki məni axtara-axtara öz ayağı ilə görüşümə gəlmişdir. Sanki mənim onu ürəyimlə axtarıram düşüncəsini uzaqdan dinləmişdi. Bu çıraq işıqlı bir çıraq idi. Çırağın işığına biraz ürəyim işıqlandı, biraz beynim, düşüncələrim, baxışlarım değişildi. Vüqar Neymətlə danışıqda daha artıq ədəbi yaşamına dəlikləşdim. Doğum yeri Kəlibərin Ziryan köyüdür. Hal-hazırda Tehranda yaşayır. Sazla tar ustadıdır. Vüqar bir çox öyrənciləri olub. Vüqarın bir çox öyrənciləri olub. Yazıcı, şair, qəzetəçilikdə də indiki işləyir. Akademik yüksək türk dili dərsi oxuyur. Tehranda özəl olaraq türk dili tədris edir. Bir çox öyrəncilər yetişdirir. 81-ci də Səni Qayalara Çağıracağam adlı bir şeir kitabı Işıq Üzü görür. Ramiz Rövşənin iki kitabını da çapa hazırlamışdır. Çeşitli dərcilərdə şeirləri, üçü və məqalələri basılır. İndi isə 2 üçü və 3 şeir kitabı çapa hazırdır. Çıraq yandıran bu qar
şeirində Günəş Haqda belə yazır. Yorğunam, gözlərim ağırlaşır, çipriçlərindən daş aslanır, hey! Hey, söndürün günəşi, mən yatmaq istəyirəm. Nə üçün adı çıraq oldu dərcimi? Çünki qaranlığın bətinində doğuldu bu çocuq və aydınlıq gətirmək çabasındadır. Çünki günəş törəməsi işıq damazlığıdır. Çıraq həm də qaranlığı damlamaqdansa bir çıraq yandırdıq. Çıraq nəyi və haranı işıqlandırmaq istəyir? Ədəbiyyatımızın kölgədə qalan bucaqlarına işıq tutmaq bizim ürək istəyimizdir. Tənqid, peyiz, fil nəqdi, karikatur, öykü, rəsim, uşaq ədəbiyyatı, roman incələmə, qrafik, tərrahi və başqa işlər. Biz bu bucaqlara işıq tutmaq çabasındayıq, amma biz çox çətinliklərlə qarşı-qarşıdayıq. Allahlar, Allah qoysa və dostlar yardım etsə, görəvimizi yerinə yetirmək heç də əl çatmaz deyil bizə. Əslində, biz gözləri, könülləri işıqlandırmaq istəyirik. Sizcə çırağın fərqli olmağı nədən və ya nəyindən irəli gəlir? Fərqli olmaq hər şeydən öncə fərqliliyi düşünməkdən irəli gəlir. Biz kilişədən qaçaraq özgür düşüncəli fərqli əsr yazarları çıraq başına yığmağa çalışdıq. Sevimli dostlar bizi tək qoymayıb, könüllücə yardım etdilər. Çıraq bu düşüncəli dostların fərqli baxışından işıq alaraq fərqli işıq saçdı. Budler deyir, modern insan ilk öncə öz önünə, özünə qarşı baş qaldırmalıdır. Biz təkcə başqaları deyil, öz önümüzdə də baş qaldırıb, hər nümrəmizdə fərqli olmağı seçib, gözlər önündə sərgiləməyə çalışacaq. Niyə gec-gec yanır çıraq? Bax, bu sözü sorsan da sanki cavabını bildiyin üçün gülümsənirsən. Bir acı gülümsəyiş doğrudur. Bizə heç bir yerdən kömək olmur. Özüm bəzi düşüncəli dostlarımın azcacıq yardımları ilə çıxır bu dərci. Yuxarı keyfiyyətdə çıxardığımıza görə heç çox həzinə aparır. Sınaq sayısı 3, 2, 1 sayısı 6 yanı cəmində 9 milyon 3 nümrəsi pul aparıb, qayıtması da ağam Əbülfəzlə qalır. Bu həzinəli təhcə çap və kağız həzinələridir. Bu həzinələr təhcə çap və kağız həzinələridir. Başqa xərcləri də var. Bunun doğrusu buna görə vaxtında bitirə bilməyirik. Dərcinin də keyfiyyətin aşağı gətirmək istəmirik. Bir üzdən də səhvə-səhvə orijinal əl işi ilə tərrahlıq elədiyimiz üçün təhcə tərrahlığı ilə qrafiki və səhvə düzənləmə işi 3-4 ay vaxt aparır. Edit və redaktəsinə də tək baxıram. Dostlarımın özəl sorunlarına görə çox işləri də onların boynuna salamıram. Ədəbiyyatımızın bugünkü durumu çırağın baxışında. Ağır bir durumdayıq. Bir qıl körpüsünün qarşısında cəhənnəm çəkirik doğrusu. Bunlara baxmayaraq bir gəlişmə var ədəbiyyatımızda. Bu sevindiricidir. Amma yetərli deyil, ədəbiyyatımızın əsil qurucusu olan roman, peyiz hələ də doğulmayıbdır bizdə. Çətinliklərimiz saya gəlməzdir. Şeirlərimizi nəzərə aldıqda isə ədəbiyyatımıza özündən başqa hər şeyə qulluq edib, hər şeyə dayanıb, yalnız özündən başqa başqa havalarda yaşayırıq. Ədəbiyyatımızın nitq, xitabət, nəsiyyət pis şünə qoymuşdur. Tanrı sevgi motivləri olsa-olsa vətən həsrət motivləri ilə və ya an qabarıq zamanı bədbinlik və erotiklik motivləri ilə dəyişmişdir. Biz ədəbiyyatçılar isə hər şeydən bir az bildiyimizə görə heç bir nəyi düzənli və köklü bilmədik. Nə qoydular, nə də özümüzdə əldə etməyi bacardıq. Amma bugün bir uşaq böyüməkdə addımlamaq da bir yeriməkdədir.
o dil açmasa da bugün çığırıb ağlamağı, etiraz etməyi, dirənməyi bacarır. Ona artıq heç bir ağıllı adam dana bilməz. Bu yıxılmaqlar, bu dərəmələrin başında bu qaçmaq, yürüməklər də var. Mutluluq, körpə cocuq oynayır baxçamızda. Çırağın baxışından yeni şeir nə deməkdir? Yeni elə bildiyiniz kimi yeni anlamındadır. Amma şeirin nə olduğunu bilməm artıq. Yəni, şeir tazə yazılan şeirdə deyilmir. Bu form qalibdən asılı deyil. Yüzlər il öncə köhnə qalıb da yazılan şeirlərimiz var. Onların indi də yeni olduqlarını görürük. Və bugün sərbəst formasında yazılan bir çox köhnə şeirlərin şahidiyik. Köhnə ilə əski sözlüyün biri-biri ilə bir çox fərqli və olduğunu unutmayaq. Əskilərdə Füzulini, Vergilini, yenilərdə isə ədib, cansevər Həmid Herisçini nəzərdə alın. Bu yenilərin şeiri nə qədər şeirdirsə, o əskilərin də şeiri o boyda şeirdir. Şeirin köhnə və yenisindən öncə yaxşı pisi var, əsili əsil olmayanı var. Şeir çeşidini ayırt etmək zorunda qalırıqsa, klasik, divan şeiri, çağdaş və modern, bilimsəl deyə bölmək olar. Modernləşdirmək nədir? Onu necə açıqlaya bilirsiniz? Jean-Jacques Rousseau və Immanuel Kant'ın 1783 tənqidləri və Hegel və Nietzsche'nin yeni çağ üzərində yürütdükləri fəlsəfi düşüncə tənqidləri Avropa insanının dünya görüşlərini bütün alanlarda alt-üst edib. Modern çağ ilə çağdaş mədəniyyətə və moderniyyətə yol açdı. Amma ilk dönə modern sözlüyünü Baudelaire kullandı. Moderniyyətə sürəkli hərəkət ilə yürüyüş deməkdir. Ayrıca sənətin yarısı hərəkət, yarısı sonsuzluqdur. Modern şeiri ən doğru qurucusu Arthur Rimbaud'dur. Modernizm üstün bir söyləm, bütün bir söyləmi nəzərdə tutur. Batıda toplumsal yaşamda bütün düşüncə quruluşuna bir çox və danılmaz etkisi oldu. Modern bir şeir örnəyi. Gözlə dedi gələcəyəm, mən gözləmədim. O da gəlmədin, ölüm kimi bir şeydi bu. Amma kimsə ölmədi. Özdəmir Asif'dən. Dünya ədəbiyyatı ilə tutuşdurduqda sizcə bugün ədəbiyyatımızın durumu necədir? Dünya ədəbiyyatı dedikdə biz də bu dünya ədəbiyyatı içində yer alırıq. Təkcə batı ya ədəbiyyatı Avropa ədəbiyyatı ilə tutuşdurulası bir durumda belə deyilik. Mən söz uzundur, çox, biraz da yorulmayım deyə Rauf bəydən istəyirəm. Bir şeir göndərmişdim, Səbuhi Zaman Bakıdan. Bu arada eləyə bilsə onu da yayam, mən bir azca da dinlənərəm, sonra yenə davam etdirirəm. Hər halda mən oxuyuram, Rauf bəy hazırlayanda onu yaysalar, yaxşı olar. Yadında mı ötən o gün? Söylə ay gün. Söylə o gün yadında mı? Yadında mı sahil bağı, Zagulbanın gilavarı? Duyulu dolu göy xəzərin axşam çağı. Bir mən, bir də sənin özün. Gözlərimə məna dolu baxan gözün. Titrək səslə söylədiyin ürək sözün. Yadında mı? Yadında mı? Gəl əzizim, dur gəl yenə, gedək Xəzər sahilinə. Atıl suya dalğalar tək, qayıt sahil qumlarına, qayıt yenə. Qoy mənim də bu hislərim cuşa gəlsin, ləpələnsin.
zerre zerre sahil boyu səpələnsin. Sən də zövq al, xoşbəxtliyin bu anından. Qağaylar qanat çalsın dalğalara, sənin bu xoş əhvalından. Gəl sevgilim, yenə uzan o qapqara, nəmli ıslaq saçlarınla görsün bitən o dənizin sularına. İncə kövrək, gül qoxulu bədəninlə, Xəzər adlı mənzərənin qucağına. Mən də baxım, ilham alın bu səhnədən. Yansın dilim dodaqlarım ehtirasdan, həsrət qalın bu dənizin sularında sənin bircə sualına. Sən sual ver sevilməkdən, ya sevməkdən, mənsə susum, qırğı kimi alım səni qollarıma. Öpüm səni doya doya, ayağından saçlarının ucunacan. Yeyim səni ormanlarda azıb qalmış körpə quzu, parçalayan aç qurt kimi. Sən də qıvrıl, ufultuyla sarıl mənə, ilan kimi. Sıx özünü sinəm üstə, yapış mənə. Qarış mənə bu yorğunluğu içimizdən çıxaracaq. Bu od, alov, ağlımızı başımızdan alacaq. Sonra otur, səssiz-səssiz dizlərini yıxsın mənə. Yorğun-yorğun danış mənə. Ötən yayın o günündən bugünəcən, mənsiz-mənsiz keçirdiyin o günlərdən. Danış yenə. Bircə kəlmə söylə mənə. Pıçıltıyla söylə yenə. Yadında mı ötən o gün? Yadında mı? Söyle ay gün. Yadında mı? Yadında mı? Bizler, dostlar bağışlayın. Biz mənə xəbər verdilər ki, bizim proqramın zamanı ki bir saat idi. Zahirən zamanı geçibdir və başqa bərnamə başlanmalıdır. Mən gələn həftə buradan söz verirəm ki, birinci proqram başlayanda əziz yazar və şairimiz Vüqar Neyməti proqramda davam etdirəcəyik. Ondan sonra başqa seçdiyimiz şairlərlə mən e-mail adresi vermişəm. Sözlərinizi, nəzərlərinizi, istəklərinizə ehtiyacımız var. Şehirlərinizi oraya göndərib, orada əlaqə saxlayacaq. Gələn görüşə qədər hamınızı böyük və mehriban Allaha tapşırıram. Ürəyiniz şad, inşallah olsun və gələn günləriniz xeyirli. Gecəz xeyirə qalsın, Allaha əmanət olun.